Məhəmməd müəllimi mənim qədər sizin heç birini tanımırsınız. Məhəmməd müəllim mənim xalım oğludur. Qolumu bağlardan əlavə Məhəmməd müəllim mənim müəllimim oldu. 88 yaşda bilirlərdə oldu. Sen ne sen bir şey var mısın? Türkçe olur. Türkçe olur. Demek ki ben hoşbaş şagirdlerim. Müellimim hoş günle davet almışım. Sevinirim. Ve bu camiyenin içinde olmamdan gurur duyuyorum. Mehmet müellim hakkında hamınız danıştınız. Eşittiğim bütün sözler diyebilirim olan ki. Bana bir de Mehmet müellim'e umut ağzlamak kaldı. Uğurlar arzuluyorum, şagirdi kimi, doğum kimi, sevinirim, hoş günler arzuluyorum, arzu edirim ki ha oğul nevesinin, diğerlerin nevelerinin toyunda iştirak edeyim, hoş günlerinde iştirak edeyim. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Mənim qardaş oğlu deyə müraciət edir deyə həm də mənim atamın tələbə yoldaşıdır. Burada iştirak edənlər, bu evə gələnlər güman edirəm ki, birinci dəfədir bu evə gələnlər. Amma mən alaca çikli bir uşaq idim. Naxçıvanlar birleşkən dörgələş bir uşaq idim. Bu evə dəfə gəlmişəm. Bəlkə də bir 25 il bundan əvvəl. Xatirələr hələ yanındadır mənim. Belediyesinde bu mecliste görmek çok hoştu. Özünü bu doğmalıkta görmek benim için çok güzel istedim. Buna göre de Mehmet Bey'e teşekkür ederim. Bana can sağlığı versin. Yarazlığı yıllar hazırlıyorum. Ben ümmetle çok danışmalarım yoktur. Cevap Bey'in bir de yarazlığından şeydir de ben de istedim bir de şeyin bizəsən. Belədir. Yekəsi. Nə? Yekəsi. Yekəsi. Bu günün adamla nə yerdə oldu ki? Fikirləş. Dünəndə nələr oldu ki? Getdiyin yol elə böyük yoldur ki, arxanca hürəcək itin yekəsi. Yerini bilməzlər çoxdur həyatda. Can atır olmağa yuxarı qalxa. Vaxtında əzməsən ayağını atda, başına çıxacaq bitin yekəsi. Səni oyunuma alət eləyər, atdığın addıma diqqət eləyər, güya ciddiliyə dəvət eləyər, yüngülün yekəsi, şişitin yekəsi. Zəmanı dəyişər, insan dəyişər, daha qalib gəlməz xeyirlərə şər. Kasıbın olmayan bəxtinə düşər, sümüyün kiçiyi, ətin yekəsi. İnsanlık güzeldir insan yanında, heç nə çətin deyil asan yanında. Qulaq da kar oldu susan yanında, çatmadı qulağa fitin yekəsi. Peşman olur mühürəmdən sonra, gəl mümünə götür birindən sonra, özünü dağ boyda görəndən sonra əyninə dar gələr çitin yekəsi. Bəndə kiçilməsə ucala bilməz, haq yoxsa heç nədən ucala bilməz. Görən anlayırıq tam ola bilməz. Heç zaman Allah'a bütün yekəsi.